sad eyes that touched my heart. Pretty girl with a crooked smile. Sad eyes that touched my heart. Salam qızlar, xoş gördük hər birinizi. Çoxdandır ki xanımlar mənə make-up bazası, tonal krem altından istifadə olunacaq, makiyaj zamanı istifadə olunacaq bazalardan söz açmağımı istəyirlər. Mən o qədər çox baza sevən insan deyiləm, amma son zamanlar həqiqətən də görürəm ki, bir çox bazalar öz işini çox əla görür. Bundan öncə aldığım bir neçə baza var ki, hansı ki istifadə etmirəm, bəyənməmişəm, amma əlbəttə ki, aralarında çox gözəl bazalar da var və istifadə etdiyim, məmnun qaldığım bazalardan danışacağım. Hansılardan ki, xoşum gəlməmişdi, onlardan əlbəttə ki, danışmayacağım. İstəyirəm bazaları, mənim istifadə etdiyim dəri tipinə uyğun olaraq bazaları birlikdə incələyək və baxaq. Mənim ilk aldığım baza Clarence markasının bu cür Insta Smooth Perfect Touch bazasıdır. Mənə elə gəlir ki, hal-hazırda istehsal olunur və yaxud başqa bir formada istehsal olunur bu məhsul, amma çox sevdiyim bazalardan biridir. Çox qatı bir bazaydı. Həqiqətən də məsamələrə dolurdu, onları düzləşdirirdi, dərini bərabərləşdirirdi. Bu baza nə üçün idi? Baza mimik qırışlar və məsamələri gizlətmək üçündür. Nə matlaşdırırdı dərini, nə parıltı verirdi, xeyr. Amma öz teksturasına görə həqiqətən də bazala, məsamələri gizlədirdi və tonal kremi bazaların üstündən bərabər paylaşmasına imkan yaradırdı. Mimik qırışları da göstərmirdi, amma matlaşdırmırdı makiyajı və yaxud digər parıltı effektə malik deyil idi. Bu mənim ikinci qablaşdırmaydı. Birinci qablaşdırmanı çox gözəl istifadə etdim. Bitdi və ikincini aldım və daha səhv etmirəmsə istehsal olunur. Bəlkə də yeni bir formada istehsal olunur, amma hal-hazırda istehsal olunmur. Bəyəndim mən bu bazanı, amma ikinci qablaşdırma məndə getmədi, attım bir qırağa və istifadə etmədim. İkinci alıb istifadə etdiyim make-up bazası Benefit markasının Professional-dır. Çox məşhur bir bazadır, çox məşhurlar tərəfindən, bloggerlər, make-up ustaları tərəfindən istifadə olunur. Bu da ikinci qablaşdırmamdır. Birinci qablaşdırmam daha böyük boydaydı. Aktiv olaraq istifadə etmişəm və bitibdi, hətta kəsmişdim, içindən də istifadə edirdim. Çox bəyənmişdim. Mən bunu Sephora-dan almışam. İkisini də, birincini də, bunu da Azərbaycandan almamışdım. Və ümumiyyətlə, Bakıda rəsmi satışı yoxdur, mən səhv etmirəmsə. Çox gözəl birincini bəyənmişdim. Həqiqətən də dərini matlaşdırırdı, amma ikinci qablaşdırma məndə getmədi. Elə bil, istədiyim effekti almadım. İkinci istehsalda bəlkə də hansısa integrendi azaldıblar içərisindən. Ona görə ikinci qablaşdırma çox nadir hallarda video çəkilişində istifadə edirəm. Çünki effekti yalnız bir neçə dəqiqəlik və yaxud bir saatlik gedir. Daha almayacağım bir bazadır, amma çox yağlı dərlərə əlbəttə ki, kömək edir. Bir neçə saatlik matlaşdırma effektinə malikdir. Üçüncü aldığım baza isə daha çox CC krem kimi gedir. Əslində, mən bunu özüm baza kimi istifadə edirdim. Lirin markasının CC kremidir. Bunu mən Sabina'dan almışdım və keçən il düşünürəm ki, stoklarda bitmişdi bu məhsul. Çünki mən daim olaraq bundan istifadə edirdim, tərif edirdim və alan xanımların hamısı məmnundur. Bu CC kremidir, bu məhsul ağ rəngdədir. Mən bunu daha çox tonal kremin altından baza kimi istifadə edirdim. Çünki dərini çox gözəl bərabərləşdirirdi rəngini. Məhsul ağ rəngdə idi, lakin dəriyə istifadə olan kimi dərinin öz tonuna uyğun dəyişirdi. Nə tonda olursanız olun, istəyirsiniz bronz olun, istəyirsiniz ağ, sizin tona uyğun bərabərləşir, dərinizi çox gözəl göstərir və tonal kremin ömrünü uzadırdı. Çox əla bir məhsuldur. Bu da ikinci qablaşdırmamdır. İstifadə edirəm, qış aylarında daha çox dərim soğulunur. Düzdür, hal-hazırda bronzluğum qalıbdır biraz. Düşünürəm ki, çox əla bir məhsuldur, qiyməti də çox uyğundur, çox sevirəm bu məhsulu. Yağlı dərlərə daha çox uyğun olacaq, quru dərlər üçün isə çox quru olacaq deyə düşünürəm. İstəyirəm dəri parıldadan bazalara keçək. Mənim çox sevdiyim bir baza oldu, bütün qışı keçən istifadə etdim. Oriflame'in Gold Giordani seriyasındandır. Bu artıq qablaşdırma burada yaxşı görsəmir, amma yarıya qədər gedib bu məhsul. Çox əla bir məhsuldur. Dərini super nəmləndirir, parıltı verir. Tonal krem bunun üzərindən çox gözəl yayılır və dəriniz çox gözəl işıldayır. Mənim sevdiyim bir tonal kremdir. Oriflame-in Azərbaycanda rəsmi saytı var. Ora girib onlayn sifariş edə bilərsiniz və yaxud Oriflame satan agentlərdən ala bilərsiniz. Amma fikir verin ki, məhsul orijinal olsun. Ona görə ən yaxşı olardı ki, Oriflame saytına daxil olub Azərbaycan bölümündən və bunu sifariş edəsiniz. Çox sevirəm bu məhsulu. Mənə elə gəlir, lüks brendlərin bir çoxuna bərabər bir məhsuldur.
Digər bazada eyniylə Oriflame-in işini görür, Gold Giordani bazasının, amma çox məşhur MAC-ın strop krem nəmləndirici bazasıdır. Həm parıltı verir, həm işıltı verir, həm də dərini super nəmləndirir, quru dərilər üçün uyğundur. Bir çox xanımlar yazıblar ki, bu dərimi sapdırdı. Ola bilsin ki, yağlı dəri tipinə uyğun olan xanımlar alıb bundan istifadə edirlər. Ümumiyyətlə, mən sizə məsləhət görürəm ki, reklama görə yox, öz dəri tipinizə uyğun məhsul seçəsiniz. Bu, yağlı dərilər üçün deyil. Bu, məhsulun işi dərini nəmləndirmək, o işıltı və parıltı verməkdir. Yəni, bu, quru dərilərin bazasıdır. Çox gözəl bir bazadır, mən sevirəm, sevərək istifadə edirəm. Çox təbii işıltı verir də oradan da dərinizə və makyaj altından çox əla görsənir. Bir çox vizajistlər və blogerlər bundan istifadə edirlər. Mənim də çox sevdiyim bazalardan biridir. MAC-ın digər bir sevdiyim bazası da var. Ümumiyyətlə, mən MAC bazalarını sevirəm. MAC bu işdə çox güclüdür. Prep and Prime Skin Base Visage. Mən bilmirəm, bu Azərbaycanda satılır MAC-da ya yox. Mən bunu xaricdən almışdım. Super bir bazadır. Məsamələri əla gizlədir və əgər mimik qırışlarınız varsa, onların içinə dolaraq makyajı tam olaraq bərabər make-up-ı, kanal kremi və yaxud kirşanı çox əla bərabər yayılmasına kömək edir. Mənim çox sevdiyim bazalardan biridir. Bir az lap damcı istifadə etsəz, bütün üzünüzə bəs eləyəcək. Dərisi yağlı olan xanımlar, dərisində məsamə olan və yaxud mimik qırışları olan bütün xanımlara məsləhət görə bilərəm. Çox əla bir make-up bazasıdır. Məsamələri gizlədəcək və hətta onları vaxt keçdikcə sonra bir azcıq daralda biləcək bir baza var. Əslində, bu kremdir. Kiehl's markasının Micro Blur Skin Perfector kremidir, həm də müalicəvi effektə malikdir. Çox bəyəndim. Mən bunu əslində müalicəvi effektə malikdir deyə aldım, amma makyaj bazalarının ən sevdiklərimdən biridir. Çox əla olaraq məsamələrinizi gizlədir və hətta zaman keçdikcə onları tam aradan götürmür əlbəttə ki, onların azalmasına gətirib çıxarda bilir. Çox böyük, iri məsamələri mən bunu söz verə bilmərəm, çünki məndə elə bir problem yoxdur. Mənim məsamələrim çox kiçikdir və burun ətrafında, o da dərim daha çox yağlı olanda görsənir. Çox əla bir bazadır. Bizdə Bakıda, Port Bakuda Kiehl's-in corneri var, yaxınlaşıb orada maraqlana bilərsiniz. Məsaməli və problemli dərlər üçün çox məsləhət görə biləcəyim bazalardan biridir. Blur effektə malik olan super bazalardan biri də Guerlain-in Blurring yeni seriyada aktiv bazasıdır. Bəli, qiyməti bahadır, Kiehl's-dan da bahadır, digər primerlardan da bahadır, amma aralarında 20-30 manat bəlkə də fərqi var. Yeni seriyadır. Bu blurring effektin fərqi digər bazalardan nədir? Bu effekt sizin dərinizdə yenə də məsamələri gizlətsə də, matlaşdırsa da biraz, amma içərdən çox gözəl bir işıltı verir. Düşünün ki, dəriniz matlaşır, məsamələr yığılır, amma içərdən dəriniz işıldayır. Çox sevirəm bunun effektini. Düşünürəm ki, çox satışda olmayacaq bu, çünki limited edition-də bu bir neçə, hansısa bir seriyada bu il istehsal olunubdur, amma çox sevirəm bu məhsulu. Doğrudan da tonal kremin altından çox gözəl görsənir. Yəni, mənim istifadə etdiyim bazalardan biridir. Ümumiyyətlə, danışacağım bazaların içərisində mən yayda və qışda istifadə olunmuş bazalara ayırmışam. Hansılar ki, məsamələri gizlədir, dərini matlaşdırır, onları yayda, yazda istifadə edirəm. Hansı ki, çox gözəl effekt bəxş edir, nəmləndirir dərini və işıltı bəxş edir, onları qışda istifadə edirəm. Amma bu məhsulu mən ilin bütün fəsillərində istifadə edə bilərəm. Çünki həm məsamələri yığır, onları kiçirdir, gözə görünməz edir, həm də çox gözəl bir işıltı verir. Laura Mercier markası çox məşhurdur, xarici blogerlər tərəfindən istifadə olunur. Azərbaycanda satışı yoxdur, bir çox xarici ölkələrdə, mən getdiyim ən azından xarici ölkələrdə mən Laura Mercier tapmamışam, blogerlər tərəfindən çox reklam olunur. Sifariş etdim son anda istifadə edib. Bəyəndim və düşündüm ki, həqiqətən də wow effekti var, quru dərilər üçündür, dərini super nəmləndirir. Düşünün ki, sizin dərinizdə qabıqlar var və siz makyajı edirsiniz, əslində onun müalicəsi lazımdır. Dəriniz qabıq verir, onu mütləq skrablarla, maskalarla aradan götürməlisiniz. Amma yenə də elə olur, insan hazırlaşır harasa və birdən anidən harasındasa dərisində quruluq yaranır. Bu baza ilə Laura Mercier-dən, sadəcə olaraq Foundation Primer gedir adı, orada çox bazalar var. Bu baza həqiqətən də çox gözəl edir, nəmləndirir dərini və makyajınız inanılmaz gözəl olur, əgər dəriniz quru və qabıq verirsə. Çox sevdiyim bazalardan biridir, amma nəzərinizə çatdırım ki, Laura Mercier-in 3-4 bazası var, onu öz dəri tipinizə uyğun seçsəniz daha yaxşı olar və bir də nəzərə nə almışam ki, Laura Mercier-in bazaları öz tonal kremlərinə daha yaxşı işləyir. Ümumiyyətlə, bazalar öz markasından, tonal kremindən daha yaxşı işləyir. Düzdür, istinadlar var, amma Laura Mercier
öz tamam kremlərindən daha yaxşı işləyir. Sprey şəklində olan bazalar da var. Bunlar daha çox nəmləndirmə üçündür. Bəzən matlaşdırıcı və yaxud make-up-ı, makyajınızı sabitləşdirən bazalar var. Onlardan biri məndə çox kiçik bir ölçüdə Urban Decay All Nighter bazasıdır. Yadımdan çıxartmışam gətirmək. Amma o haqda yazmışam mən Instagram səhifəmdə. O sprey həqiqətən də makyajı çox əla sabitləşdirir. Smashbox-dan Primer Water adlı bir baza var. Bu isə quru dərilər üçündür. Siz bunu makyajdan öncə də istifadə edə bilərsiniz, dərinizi nəmləndirmə makyajdan sonra da. Əgər siz tonal krem və yaxud kirşan vurursunuzsa, hiss edirsiniz, dərinizdə çox quru qalırsa, bu primeri açıb makyajın üzərindən üzünüzə vurursunuz. Çox əladır. Bir neçə bu cür məhsul. Məsələn, MAC Fix Plus məndə o effekti vermədi, amma Smashbox-dan məhz bu məhsul çox effektlidir. Quru dərilər üçün mən çox bəyənirəm. Həm makyajınız gün ərzində çox gözəl qalacaq, quru dərilər üçün nəzərdə tutun, yenə də təkrarlayayım. Həm də dərinizdəki bu quruluq, kirşan effekti aradan qaldırılacaq, çox gözəl nəm effekt almış olacaqsınız. Kolleksiyamda iki baza var ki, onları mən həqiqətən də daha çox sevirəm və daha çox digər bazalarla münasibətdir, lüks segmentə aiddir. Qiymətləri biraz daha bahadır, lakin öz işlərini çox super görürlər. Düzdür, istinadlar var ki, bəzən məhsul alırsan daha bahadır, ondan çox ucuz qiymətdə məhsul var ki, hansı ki, işini çox əla görür. Məsələn, deyək, Lerenin CC kremi bir çox bazadan əladır. Lakin bu iki baza həqiqətən də dərini çox gözəl görsədir. Məsələn, siz bu bazanı istifadə edib makyajsız çıxa bilərsiniz və dəriniz salondan çıxmış, kosmetologdan çıxmış kimi görsənəcək. Bunlardan biri Tom Ford markasının bu cür Complexion Enhancing Primer. Düşünürəm ki, düz dedim. Çox gözəl bir bazadır. Bu məhsulun 3 rəngi var. Biri çox parıltılıdır, mən onu almadım, çünki ona bənzər primerlərim var. Digəri biraz çəhrayı alt tondadır və digəri isə bronz alt tondadır. Yayda mütləq onu alacağım, çünki mən üzlərimi yayda çox bronzlaşdırmıram, SPF vururam, günəş ləkələrindən, günəşdən qoruyuram. Lakin o məhsulla sizin dəriniz həm biraz bronzlaşır rəngi, həm də çox kəravətli və parıltılı görsənir. Hal-hazırda məndəki çəhrayı alt tonludur, çox sevirəm, hər gün istifadə edirəm. Həm tonal kremdən çox əla vəhdət təşkil edir, tonal kremdən çox gözəl tutuşurlar, uyğunlaşırlar bir-birlərinə, tonal krem gün ərzində çox gözəl görsənir. Həm də həqiqətən də bu məhsul üz dərisini çox quyuqlu, parıltılı və gözəl edir. Mən son zamanlar canlı yayımlarda qızlar məndən soruşurlar, dərinizə nə edirsiniz? Düşünürəm ki, bu məhz Tom Ford'un bazasının işidir. Digər baza isə mən yeniliklə Estee Lauder'dan Victoria Beckham kolleksiyasından əldə etdiyim bazadır. Qablaşdırmasıdır, çox əladır. Özü də inanılmaz gözəldir, qulluq tərkiblidir, yəni həm qulluq edir dərinizə. Bazanın adı da Morning Aura adlanır. Həqiqətən də səhərlər istifadə edirsiniz dərinizə və həm qulluq, həm nəmləndirmə, həm parıltı, həm gözəl rəng hamısı birlikdə çox gözəl məhsuldur. İstəmirəm bitsin, hər zaman ala biləcəyim, əgər kolleksiyada olacaqsa bir məhsuldur. O qədər gözəl söz deyə bilərdim ki, bu məhsul haqqında öz işini çox gözəl görür, quru dərilər çox bəyənəcək, yağlı dərilər üçün deyil, normal dərilər, qarışıq dərilər çox bəyənəcək bu primeri. Çox sevirəm bu məhsulu, bilmirəm daha nə gözəl sözlər deyə bilərəm bu haqda. Mənim dərimə çox uyğundur, makyajımı çox gözəl edir, tonal kremi çox gözəl edir. Əgər ikisi arasında seçim edin desəz, təəssüf ki, edə bilməyəcəm, bəlkə də bu məhsulu yayda da mən istifadə edə bilərəm. Həm yağlı dərilərdə istifadə edə bilərəm. Bu məhsulun isə bundan fərqi ondadır ki, quru və normal dərilərə daha çox uyğundur. Və beləliklə, dərim çox quru olanda bu məhsuldan istifadə edirəm, yağlı və qarışıq olanda isə bu məhsuldan istifadə edirəm. Bazalar haqqında deyə biləcəyim bu qədər. Özüm istifadə edib bəyəndiyim bazalar haqqında danışdım. Sizə isə məsləhətim ondan ibarətdir ki, bazaları çox istifadə etməyin, hər gün istifadəyə ehtiyac yoxdur. Əgər tərkibində quruluq varsa, onu istifadə edə bilərsiniz gündəlik olaraq, amma sadəcə olaraq maslaşdırırsa və yaxud məsamələri gizlədirsə, bu bazalar mənəqəsli gündəlik üçün əlverişli deyil. Sizin də sevdiyiniz bazalar varsa, komment bölümündə gözləyirəm və sizə bir də məsləhət görərdim ki, bazaları məhz dəri tipinizə uyğun seçəsiniz. Hər hansısa bir reklam olunmuş, kimlər tərəfindənsə bəyənilmiş bazalara üstünlük verməyin. Çünki səhv seçim etmiş ola bilərsiniz, sizin dərinizə uyğun olmaya bilər. Ona görə də bazaları öz dəri tipinizə uyğun seçin. Ümid edirəm, videonu bəyənəcəksiniz. Sağ olun, gələn videolarda görüşərik.